Yani hanım, ümumiyyətlə 2021-ci ilin son dönəmində Paşinyanın müxtəlif çıxışlarını izlədik. Sanki belə təəssürat yarandı ki, bu çıxışların hər biri Azərbaycanın xeyrinədir. Hətta bəzi məqamlar var idi. Qarabağda yaşayan ermənilər hiddətlənmişdi Paşinyanın bu çıxışı ilə bağlı. Mənə maraqlıdır, proseslər Azərbaycanın xeyrinə həll olur, olunurmuş kimi görsənən bir mənzərə var. Bu cür çıxışlar 2022-də də davam edəcəyimi, yoxsa hansısa formada bu çıxışlara və əməli tədbirləri kölgə salan, mani olan nələrsə baş verə bilər? Öncəliklə, Azərbaycanın xeyrinə formalaşdırılır deyil, Azərbaycan bunu öz xeyrinə formalaşdırır demək lazımdır, yerinə düşür. Yəni, bu səslənən pozitiv mesajlar, Azərbaycanın xeyrinə səslənən mesajların hamısı Nikol Paşinyanın nitqindən öz başına çıxmır. Bu bir proseslərin məntiqi davamıdır. Nikol Paşinyan hara qədər sabotaj edə bilərsə edir. Yəni, biz bu prosesləri görürük. Bəzən Nikol Paşinyan öz hökumət üzvlərini nitqi ilə danışır. Tam özü, öz fikirlərini onların nitqindən ifadə edir. Amma nəticə etibarilə ümumi bir proses var və Ermənistanın Nikol Paşinyanın imza etdiyi üç tərəfli razılaşmada ötəliyi və məsuliyyəti var. Bu məsuliyyətlərin ən böyük hissəsi kommunikasiyalarla bağlıdır. Təhlükəsizlik risklərinin aradan qaldırılması ilə bağlıdır. Delimitasiya və demarkasiya məsələləri ilə bağlıdır. Və məcburən Nikol Paşinyan bu addımları atmalıdır və bu addımlara getməlidir. Hə, bu onu məmnuniyyətlə edirmi? Əmin deyiləm, məmnuniyyətlə etmir. Amma məcburdur. Çünki bu coğrafiyada sülh və stabillik təkcə Azərbaycanın deyil. Yeni kommunikasiyalar hamının marağındadır. Şərqdən qərbə, qərbdən şərqə, yaxın şimaldan cənuba, cənubdan şimala bu qədər geniş spektr nəqliyyat üçün imkanları daha yaxşılaşdıran, qiymətləri daha səmərəliləşdirən, vaxtı daha azaldan yük daşımalardan söhbət gedir və nəzərə alsaq ki, buradan keçən bu daşımaların belə deyək də, həcmi nə qədərdir? Bu, ümumi belə deyək, qlobal səviyyədə iqtisadi münasibətlərin təmizlənməsi üçün çox vacib bir addımdır bu kommunikasiyaların açılması. Onda Nikol Paşinyanın sabotaj cəhdi, istəyi, ümumiyyətlə, balaca bir dövlətin bu qədər böyük iddiası və s. bunlar geri ciddi olur. O yüzden üzümüzə gələn ildə 2022-ci ildə mən tam iddia etmirəm ki, bizim üçün hər şey yağla bal kimi gedəcək. Əlbəttə biz hər addımda bizə qarşı qurulmuş tələləri görəcəyik. Amma biz onların üzərindən keçməyi artıq öyrənmişik. Azərbaycan elə bir pozisiya ortaya qoyub ki, biz mövcud riskləri, mövcud və gələcək risklərin dəyərləndirilməsi ilə qurulan konfigurasiyalardayıq. Və bu tələlərin gözlə görünən, gözlə görünməyən fəsadlarını dəf edəcək vəziyyətdəyik və bu yüzdən 2022-ci il Azərbaycan üçün kifayət qədər uğurlu gələcək və burada bir şey də qeyd etməliyəm ki, son 3 il ümumiyyətlə ən yeni tarix Azərbaycan diplomatiyası üçün çox uğurlu olmuşdu, amma son 3 il ifrat, hətta bu sözü də deyə bilərik, ifrat uğurludur, amma biz bunun belə deyək, həddindən artıq uğurludur. Həddindən artıq kimi deyə bilərik, amma biz bu əkdiyimiz meyvələri 2022-ci ildən başlayaraq dərəcəyik. Yəni, bunu hamımız görəcəyik.